Rusiyalı blogger və avtomobil yarış iştirakçısı Ivan Kurenbin qız dostu Tatiana İqışın ilə öz avtomobilində yanaraq həlak olub. Piatik kanal xəbər verir ki, faciə Sankt-Peterburqda baş verib. Belə ki, 36 yaşlı Kurenbin dostları ilə təbiət qoynunda dincəlib. Qəfildən o 32 yaşlı motosiklet yarışçısı olan İqışın ilə Porsche markalı avtomobilində səyahətə qərar verib. Sürətlə gedən maşın elektrik enerjisi ötürücüsünə çırpılıb. Onlar yanmağa başlayan maşından çıxa bilməyiblər. Sükan arxasında Kurenbinin yoxsa İqışının olması müəyyənləşdirilir. Ivan Kurenbin yol dövriyyəsi motosikl yarışlarında idman ustası ve drift yarışlarının çoxsaylı qalibi idi. O, həmçinin Sankt-Peterburqda otel sahibi olub. Kurenbinin sevgilisi pilotun ölümünü təsdiqləyib ve narahat edilmək istəmədiyini bildirib.